Gözəl aktrisa, Hollywoodun sevilən simalarından biri. Özünə məxsusluğu ilə seçilən və ən əsas rol filminən tanıdığımız Demi Moore-dur. Xarakterik rolların ifaçısı, sevilən aktrisamız, əməkdar artist Kəmalə Müzəffərin baxış bucağından. Təsəvvür eləyin ki, Azərbaycanda çəkilib bu film və mən oynamışam. Mən xoşbəxt olardım. Kəmalə Müzəffərin ən sevilən aktrisasını kino evində bir az da yaxından tanıyaq. 24 dekabr saat 11:30-da Lizer Nefrində. Verilişin sponsoru Çamadan Az.